Efendim hayırlı günler diliyorum. Serdar Erseven YouTube kanalından. Genceliye Tural. Bu ismi biliyor musunuz? Bilmem. Ben söyleyeyim hemen. Karabağ Türklerinin lideri kendileri. Seçimlere hazırlanıyorlar. Biz de Azerbaycan parlamento seçimlerini takip etmek üzere Bakü'deyiz. Efendim bizi ağırladığınız için teşekkürler ediyorum. Ben teşekkür ederim. Tabii içimizde kanayan bir yara, soykırım. Neler demek istersiniz? Yani bugünün anlamı üzerine. Çünkü yeni bir Azerbaycan da artık bir gençleşme hamlesine, bir aslında yeni Azerbaycan diyebileceğimiz bir faza geçiyor. Evet. Karabağ, öncelikle Karabağ soykırımı hakkında ve geldiğimiz nokta hakkında ne demek istersiniz? Efendim ben 1992 yıldan beri mecburi köçkün düştüm Dağlıq Qarabağdan. Hı. Özüm 1980-ci yılında Dağlıq Qarabağda doğdum. Uşaqlığımı orada keçirdim. Maalesef 1991-ci yıldan başlayarak Ermənistanın hərbi təcavüzünə məruz qaldıq, etnik təmizləməyə məruz qaldıq və artıq 30 ilə yaxın bir sürədir ki, biz öz topraqlarımızdan qovulmuşuq və Azərbaycanın müxtəlif bölgələrində köçkün olaraq, qaçqın olaraq yaşayırıq. Biz Qarabağ toplumu olaraq bizi sındırmaq istədilər, amma biz yenə də ayaqdayıq. Savaşımızı davam elətdiririk və ümidvarıq ki, tezliklə biz öz topraqlarımıza geri dönəcəyik. İstər sülh yoluyla, istər hərbi yoluyla biz bu məsələni bitirəcəyik. Çünki Azərbaycanın öz torpaqlarını bərpa etməsi üçün, işğalçı qüvvələri oradan qovması üçün özünün gücü kifayət qədər var. Buna bizim əminliyimiz var və tezliklə biz öz topraqlarımıza qayıtmalıyıq. Maalesef bəli, bizim 1992-ci il 26 Şubat tarixində Ermənistan işğalçı qüvvələri böyük soyqırım törətdilər. Bizim insanlarımızı bir gecədə 613 nəfəri öldürdülər. Biz bunu unutmamışıq, unutmayacağıq da. Və öz torpaqlarımıza qayıtdıqdan sonra, öz ərazilərimizi işğalçılardan təmizlədikdən sonra bunların hamısının hesabını düşmənlərdən soracağıq və onlar bizə cavab verəcəklər. Evet, nasıl çözüləcək peki bu problem? Yani diplomasi yolu ile çözülebilecek bir noktada mıyız? Rusya'nın etkisi de var biliyorsunuz. Evet, bu meseleni hem diplomasi yoluyla çözmeye çalışacağız, hem beynəlxalq təşkilatlar karşısında daha ucadan danışmakla, mövqeyimizi, səsimizi daha yüksəklərə qaldırmaqla bu məsələni irəli aparmağa çalışacağız. Amma yəni inşallah haqq bizimdir, ədalət bizimdir, yanımızdadır və biz bunu tezliklə həll edəcəyik. Evet. Şimdi zor bir coğrafyada yaşıyoruz biliyorsunuz evet. Və Türkiyə də çox büyük mücadilə veriyor. Aslında evet. Beka mücadiləsi veriyor. Evet. Şimdi Türkiyənin sağlam duruşunun sizin mücadiləniz açısından önəmi nədir? Türkiyənin sağlam duruşunun bizim mücadilə baxımından önəmi çox böyük. Zaten 1918-ci il Türkiyə Qafqaz Müsəlman ordusu Qafqaziyaya gəlməsəydi, Daşnak erməni qoşunlarını, bolşevikləri məğlub etməsəydi, biz burada bağımsız şəkildə indi durmazdıq. Ona görə bizim Türkiyə əskərləri, şəhidləri qarşısında, ruhları qarşısında baş əyirik. Və hazırda da güclü Türkiyə, güclü Azərbaycan demək. Regionda çox çətin vəziyyət var hal-hazırda. Türkiyənin güclü olması bizim güclü olmamız demək. Ona görə biz çiyin-çiyinə savaşımızı bir yerdə aparacağız və inşallah qalib olacağız. İnşallah. Peki, diplomasidən yakın vadədə sonuç umuyor musunuz? Diplomasidən... Yoxsa ermənilər hiç yanaşacak gibi deyirlər. Yəni, ermənilər çox xislətləri aldadıcı, yalancı şəkildə diplomasidən istifadə edərək İşğal olunmuş ərazilərdə statusu legitimləşdirməyə çalışırlar. Ancaq biz ağılsız deyilik, biz o tuzağa düşməyəcəyik. Biz münaqişədə danışıqları tutmuşuq, danışıqlara üstünlük veririk. Amma bu o demək deyil ki, bu uzun zaman sürəcək. Hayır, uzun olmayacaq. Biz nəticə gözləyirik. Nəticə olmasa topraqlarımızı digər beynəlxalq uluslararası hüququn bizə verdiyi hüquqlarla birlikdə geri alacağız və öz ərazilərimizi işğalçılardan siləcəyiz. Peki siz sosial şəbəkələr diyorsunuz. Evet. Biz sosial ağlar diyoruz ona. Sosial evet. Şəbəkələrdə dediniz ki, bir tweet bir mərmiyə. Niyə bedel, bir mən, ne demek bu? Bir tweet bir mərmiyə. Evet, bir tweet bir mərmiyə bərabər Türkiyə sosial şəbəkələrdə, Twitterdə Türkiyə kamuoyusu çox aktiv, çox fəal. Ona görə Türkiyə kamuoyuna müraciət edirəm ki, bizə Twitterdə Dağlıq Qarabağ Azərbaycanlı toplumuna dəstək versinlər. Çünki bütün dünya, bütün rəsmi şəxslər Twitterdə prosesləri izləyir, hamı müşahidə edir və nə qədər çox güclü olsaq, nə qədər çox insanları ətrafımızda yığsaq, bu bizim üçün önəmli. Yəni sosial media, media gücü bu sorunun çözülməsi üçün bəli. Sizin üçün son dərəcə önəmli. Dünyanın ən mühüm liderləri, siyasi liderləri Twitterdə paylaşımlar yapır, Twitterdə mesajlar bırakır. Bunun etkisini hamımız çox görürük. Ona görə bu Ermənistan-Azərbaycan münaqişəsi, Dağlıq Qarabağ konusunda
bizim ətrafımızda hamı bizə dəstək verməli, bizim səsimizi çatdırmaq üçün əlindən gələni etməlidir. Bir tweet, bir mərmi demək. Bir mərmi. Peki, çox təşəkkür ediyorum. Buyurun. Sizə kolay gəlsin diyorum. Allah yolunuzu açık etsin. Amin. Sağ olun. Sağ olun. Çok teşekkür ediyoruz. Efendim Serdar Erseven YouTube kanalında bugün de Karabağ Türklerinin, Karabağ davasının liderini ağırladık. Kendisine çok teşekkür ediyoruz ve hepinize hayırlı günler diliyoruz efendim. Sağ olun.